Salam dostlar, bu gün Nərə yol ayırımı filmi haqqında danışacağıq. Əvvəlcə dedim ki, bu filmin yaradıcısı, daha doğrusu, rejisoru deyək, direktoru deyək. Gönül yarası, eşqiya, al mevsimi, Müksinbəy bu kimi filmləri ə, çəkən rəjisordur. Yəni bu belə filmə baxmaq üçün ayrı bir səbəbdir. Heç nəyə beyməsə, <laughs> yəni sırf buna, bu səbəbdən filmə baxıram. Çünki o saydığım filmlər türk sinemasının gəlmişəmiş ən yaxşı filmlərindən ən azı deyir 4-dən heçməsə biri ən yaxşılardan sayılır. Gönül yarası məsəl üçün deyərdim. E, belə bu yol ayrı, yol ayrılmış filmdə kəsikdə isə burada da yenəşənlər şəndi baş rol da. E, filmin ilk 5-6 dəqiqəsində nə olduğu sizə anlaşılmaz qala bilər. O dəqiqə deyimin bu nədir? Mən biraz elə oldum. Sonradan amma film yavaş-yavaş açılır, özünü izah eləməyə çalışır obrazları, onların problemləri nədir. E, bir böyük alə var. Bu aləmin başçısı, yəni Şənərşən e, Masar rolunda iştirak edir filmdə və o belə deyək, zəhmətlidir. Bütün həyatını işinə görə belə deyək, işinə verib e, və ailəsinə o qədər vaxt ayırmayıb. İndi isə qəzaya düşür. O qəzada belə deyək də vicdansızlayır. Bəzi çünki iqtisadiyyatda belə bir şey var, insanların gözünün yaşına baxmama. Elə şeylər eləyirdi. İndi isə bu fikirlərindən mütənnə edir sonradan. Çox baxda bir şey deməyim, ötəri olaraq ümumi bunu deyim, hadisələrin gerçəmləşməsi belədir ki, bu adam iş yerində bir qaldım var, o maşinalardan birini qırır çünki bu adam iş yerində. Hansı ki, bir İngiltərədə olmuş bu hadisə idi sənaye dövründə təqribən solçulardan biri eləmişdi. Daha sonra bütün fabrikçilər bunu eləmişdi. Bunda isə əksinə bu qaldına 5 nəfər işçi əl salır. Dəstəy olmaqla metro əl salanlar da işdən qovulurlar. Təkcə bu problem deyil. Bu belə deyək də ən sadəsindən bir nu monade onun elə dillərinə başqa iri sahibkarlara qarşı da yüksək vergilər tətbiq edib. Sonra öz e, yanında olan adamlarına münasibətsiz bu haqqda ümumi deməyəcəm. Yəni belə deyək, birdən bir adamın vicdanının oyanmasından söhbət gedir və çox gözəl aktırlıqlar, belə deyək, demiş təqdim edə bilər bizə. 1-ci e, hissəsində deyərdim, ikincisi də film ümumiyyətlə çox möhtəşəmdir. Əjdaha filmdir. Türk sineması cəhətdən digərdir, hətta belə. Düzdür, Gönül Yarasından sonra Kabadağ'dan falan yaxşıdır. Yenə də son illərdəki filmləri Türkiyədə nəzərə alsaq yaxşıdır. Bilib e, bir səhnə var idi filmdə, qəzaya düşdüyü an, hər nə qədər yaxşı film olduğunu bildirsəydə, rejissor buc üzü rejissor niyə belə eləyib, anlamadım. Belə effekt verib tunelə girirlər, tüstüza çıxır tuneldən hazır uğradığını görmürdü avtomobillərin. Bilmirəm bu maddi sıxıntılardan olub. Film də çünki baxırsan, büdcəsi az da görsənmirə. Sərf o səhnəyə görə adam düşünür ki, belə balama pul vermirlər. 2017-də çəkilib, düz yerdə var, vasitə zət olmamışdı. Neynədir siz, başa düşməlidik. Belə aşağı büdcə hissini verdi. Sərf həmən səhnə üçün deyirəm ha. E, filmdə çox gözəl göndərmələr var. Başsa cin televizorda e, filmə baxırlar o dostu ilə e, şey şənəşən belə bir səhnə gedir e, filmdə velosiped oğusu filmini bəlkə xatırlayırsınız baxmışdı oradan səhnə gəlir göndərmə baxan adamlar deyir, "A, bu nə qəşəng qoyublarsa." E, baxmayanlar da baxın o filmə. Sonra onun deməyində bir məqamı oydu ki, uşaqlıqda travma almışdı velosipedlə bağlı şənəşən, ona da işarə eləyir. Sonradan da görürük bu haqda danışır. Ə, sonra başqa hansı detallar var idi? Məsələn, kitab almağa gedir. Kitabların üz üz qabığını yaxından çəkirlər. Bir növ reklam mı deyə, həmin kitabların təntitmidir. Hərçənd mən tanımadım. Buna görə indi mən gəlib oxumalıyam o kitabları. Ee, digər tərəfdən də məni əsəbləşdirən məqamlar vardı bu detallarda nə mənada. Şənəşəm belə deyək, xəstəxanaya xəstəxana falan bir yerdə də xəstəxanaya bənzər otağa salıblar. Tam deməyəcəm nədir. Həkim iynə vuracaq. Həkim kənardadır. Kamera isə ortanı çəkir. Birdən iynə qabağa gəldi. Nə mənalıdır? Düz kameranın qarşısında həkim isə Əlizadə bədəni arxadadır. Sanki kameraya göstərmək üçün o şıramı belə deyə çəkillədi, suyuza daxil. Onu kameraya göstərmiş oldu. Bu da insanı film atmosferindən qurtardı. Elə bir ki, bu backstage-də çəkilmiş bir an idi. Mən onu bu, bu cür rejisora ən yaxşı filmləri çəkmiş rejisora yaraşdırmadım. Belə dediyim kimi həm o avtomobil səhnəsi, qəza həm də bu insanın təbirdən çıxardır da. Bu qədər e, filmin ssenaristi haqqı dediyim kimi çox fikirdir məncə, çünki filmin başlığı sonundan başlayır üçün ilk 5 dəqiqə. Sonra əvvəli danışdığı üçün nə desəm e, filmin hər detallını toxunmuşam o zaman 18 dəfə qədər spoiler verdim. Çox da verə bilməsin. Baxın, hal-hazırda türk sinemasını nəzərə alsaq yaxşı filmdir. Amma ki dediyim kimi Kabaday eşqiya sonra Kabaday yoxmən o sərdən qarşıdıram bizə eyni ad kimi eşqiya sonra göynül yarası e, bu sevildi. Yenə də yaxşı filmdir. 2017-nin ən yaxşı səfərlərimsə 10 film arasından girmişdi. E, bir sinema gündəmli izləirdim. Səfərlərimsə Türklərdən idi elə. E, ki ki aparıydı yoxsa kafensizi idi? Yəni çox tanınmış e, film dərgisi midir? E, filmlər haqqında video çəkən bir kanalla elə, eləmişdim bu barədə 2017-ci illərləri. Orda yer almışdı bu film. Belə çox bəyəndim, istədim belə təhlil edim. Təşəkkürlər izlədiyiniz.